Mən orada seçkidə son 5 gün qalmışa qədər seçkidə Azərbaycanda hökumət seçkiyə heç bir müdaxilə eləmədi. Heç bir müdaxilə eləmədi. Da mən prosesin Söhbət hansı içindeyim. rayondan gedir? 80 salim işdi Beyləqan seçki dairəsi. Aha, Heç bir müdaxilə eləmədi. Sadəcə orada insanların özünün və məktəb direktorlarını mı deyim, idarə rəisləri mi deyim, lap sadə vətəndaşların mı deyim, özlərinin o çıxardığı belə oyunlar mı deyim, hoqqalar mı, mən onu görürdüm, görürdüm. Və yenə deyirəm, mən emosiyalarımla danışan adamam. Fikirləşdim ki, yəni bunları deputat təyin eləməkdən başqa variant yoxdur da. Yəni bu məsələn insan düşüncəsi, insan təfəkkürü. Tutaq ki, kişinin bir əlində şəxsiyyət vəsiqəsi gəlir ki, mənə kim 20 manat versə, biri yox, nə bilim, 20 manat versə, evdə də deyir, üç baş arvad var. Nə bilim, nə. Ona, yəni, mən tam səmimi deyirəm də, yəni insanların bu düşüncəsi, bu təfəkkürü məni o qədər incitdi, o qədər ağrıdım ki, hep gördüm mən dedim hep mən ömrümü, günümü, məsələn bunları necə Mirzə Cəlilin ürəyini partladıb öldürən xalqdır. Mirzə Ələkbər Sabirin ürəyini partladıb öldürən xalqdır. Biz bunlara demokrat istəyir. Bunlar qanunların diktaturasına dözə bilməz. Ona görə də mən yəni bu cəmiyyətdə hakimiyyət, cəmiyyət, ziyalı, müxalifət, troll müxalifəti, bütün bunlar ən çox qınadığım xalqdır. Xalqda siyasi şuur yoxdur. Xalqda hüquqi şuur yoxdur. İnsanlar ağla qaranı seçə bilmirlər. İnsanlar, məsələn, savadsızdırlar. Heç oxumaq da istəmirlər. Heç təhsil də tələb eləmirlər. Ona görə də, məsələn, bu cəmiyyətin bayaq dedim, sevgisinə də etibarım yoxdur. Bu cəmiyyətin rəğbətinə də etibarım yoxdur. İndi məni burada bu qədər çox istəyirlər, like eləyirlər. Valla sabah ağzımdan çıxan bir dənə yanlış bir cümləyə görə məni linç eləyərlər. Unudarlar ki, bu yüzlərlə yazıların, məqalələrin, hekayələrin oxuyub sevdiyimiz kəramətdir. Onun hamısı heç biri yadlarına düşməyəcək. Ona görə də bu kütlə, bu cəmiyyət məcbur eləyir ki, sən onlarla Tural Abbası kimi oyun oynayasan.